Arzular necə gerçəkləşir? Yəqin ki, hamımızın arzusu var. Bəs bu arzuları gerçəyə çevirmək üçün nə edirik? Maya News arzularınızın gerçəkləşməsi üçün edə biləcəyiniz bir sıra fəaliyyətləri təqdim edir. Tənbəllik etmədən yazın. Qələm və kağız götürün və arzularınızı bir kağız parçasına yazın. Bunu heç kimə göstərmək lazım deyil. Yazdığınızı pul qabınıza qoyun və zaman-zaman pul çıxardığınız zamanlarda oxuyun ki, nə istədiyinizi unutmayasınız. Arzularınızı sıralayın. Ola bilsin ki, sizin çox arzunuz var. Bəs ən çox hansı arzunuzun gerçəkləşməsini istəyirsiniz? Bunu bilmək üçün arzularınızı vacibliyinə görə sıralayın və ilk 3 arzuya diqqətinizi yönəldin. İnanın, öz arzularınızın gerçəkləşəcəyinə sizdən daha çox heç kəs inanmayacaq. Əgər siz də inanmırsınızsa, onlar necə gerçəkləşə bilər? Elə indi başlayın. Təkcə istəmək və inanmaq kifayət deyil. Arzuların gerçəkləşməsi üçün çalışmaq da lazımdır. Zamanı itirməyin, elə indi hərəkətə keçin. Neqativdən uzaqlaşın. Şansım olsaydı, məndə o bəxt yoxdur kimi ifadələri istifadədən çıxarın. Niyyətiniz nədirsə, dilinizə də onu gətirin.